Mən Minecraft'da necə ən güclü zirehi düzəltməyə tapdım. Yox, bu bağçada düzəltdiyiniz deyil. Mən tamam başqa zirehdən danışıram. Hansı ki səni demək olar ki ölümsüz eləyəcək. Və başlamamışdan əvvəl öz təzə like-ı və öz prezident abunəvi qoy. Getdik. İlk creeper farmı eləyəcəm. Sonra creeperdən tökülən o tozları yığıb TNT-yə eləyəcəm. Və bu farmı düzəltmək üçün mənim çox belə resurslarım yoxdur deyə gedib indi 2000 ton ağac qırmalıyam. Daha sonra okeanda gəzib, uçaraq normal yer tapdım və axırda da 102 başarım videosunu elədiyim yeri tapdım. Bunu yaxınlıqlarında bir yerdə eləyəcəm farmı. Biraz çəkilib ortalıqlarda platforma düzəldirəm. Və çoxlu süzgəçlər düzəldirəm ki, creeperlərdən düşən lootlar bunların içinə düşsün. Yəni, elə bir mexanizma düzəldəcəm indi burada. Daha sonra nezərə getdim ki, çoxlu kvartslar yığım. Ay Zeydən, ay da bir ekstrem qaldı. Və biraz da ruh qumu yığdım. Və onlardan mavi alovdan tonqal belə bir şey düzəldim, adını unutdum. Və birinci mərtəbəni düzəldirəm. Qıraqlardan şüşələrlə düzəldirəm və suyu da bu şəkildə yayıram, tökürəm. Platformanı düzəldəndən sonra isə yuxarıda 11 dənə mərtəbə belə mərtəbələr düzəldirəm ki, aradan moblar spawn olacaq. Damına bir neçə stack bu bloklardan yapışdıracağım ki, sırf creeper spawn olsun. Atıcılar üçün mənə çoxlu oxlar lazımdır. Oxlar üçün isə sap lazımdır. Sap üçün də hörümçə öldürmək. Daha sonra fermanın damını qurtarmaq üçün bir neçə stack daş yığdım. Və creeper farmına qayıtdım. Elədim, qurtardım, hazırdır. Və xızı nə qədər blok yuxarı qalxacağım ki, orada Afrika durum. Bir neçə gün Afrika durdum, indi isə sandıqlara baxaq. İndi isə nafiki şalker creeperin tozu var. Uçuram, qum yığmaq. Böyüşələr, hazırda TNT kraft eləməliyəm. O da biraz uzun olacaq, məkin olmaq. Bir dən qılıç TNT düzəldib, gedirəm nezəri dağıtmağa. Bu da ilk qədim qalıntını tapdıq. Yəqin indi sualınız var ki, niyə nezərit əşyalarım ola-ola nezərit axtarıram? Çünki bu videoda göstərirəm ki, necə sıfırdan bu güclü seti düzəltmək olur. Bunu həyatda qalmadı, üstəqəl hardcore-da eləmək çox çətindir. Amma eləyəndə həqiqətən də ona dəyər. Və misiya hazırdır. Lazım olan qədər nəzəriti tapdım. Və indi mənim 7 ədəd nəzərit külçəm var. Və indi ən əsası və ən çətini 275-ci səviyyə olmalıyam. Və bunu mənim yerimə hansısa indus dayı eləyib. Orada göstərdiyinə görə ən şəhərinə gedib orada farm düzəltməliyik. Bu hələ son deyil dostlar, hələ 0.1% hazırdır. Burada gəlib kəndçi balalarımızın evini biraz yekəldiməliyi çox balaca eləmişdim. Kəndlilərdən çoxlu zümrüdlər yığıb, təb və hər kitabdan 4 ədəd lazımdır. İndi ustayı düzdür, səhv deyir, amma eləyib yoxlayıram. Burada isə şəkər qalmışlarını qoymuşdum, böyüsünlər, biraz böyüblər. Mənə fişəng üçün lazım idimlər, birazdan deyəcəm nə üçün. Və bu da zirehə qatacağım bütün büyülərdir. Daha sonra isə mənə 90 dənə dəmir lazımdır. Onlardan da 3 dənə örs eləyəcəm. Çünki indus deyir ki, qırıla bilərlər o qədər büyüdən. Golemlər mənə çatmadı, getdim madənə, orada davam dəmir tapım. Aaa, dəmir zombi! Məncə bu qədər bəsdir dəmir, bunları da əridirəm, 3 dənə də örsüm hazırdır. Və bazamdan uzağa uçuram, çanklar gedəsilir biraz. Bazadan uzağa gedirəm, çünki dünya məhv ola bilər. Və çıxıb 1.14-cü sürümlə girəm ki, sürümdə çox büyülər birləşmir. Daha doğrusu birləşir, yəni 19-da birləşmir, 14-da birləşir. Bunun üçün də 14-cü sürümlə girdim, əşyalarımı düzürəm və... Ayda! Gəl mən səviyyəmə baxdım. Ayda! Mən bayaq göstərdim, mən içərinə qədər getdim, amma eləmədim. Daha doğrusu fermanı düzəltdim, səviyyəni yığmadı və bir daha ona görə yollandıram mən içərinə. O indisə baxıram, onsa da sonra hay şımış deyə danışırdı, mən də güya anlayırdım. Dedilərdən bir şey də başa düşmədim deyə ailəmi vurdum bir-birinə. Господи, за что мы все? Господи, все? Все,
bu sefer səviyyəni yığdım. İndi yenə gəldim əşyaları yığım. Şalkırları qoydum, büyülər hamısı yerində. Düşünməyin, mən burada 1.14-də asanlıqla girmişəm. 4 dəfə error verib. Nə qədər nerv sistemimi itirmişəm buna görə. İndi də ən əsası odur ki, 1.19-a girəndə büyülər yox olmasın. Və dünyam da errorla boğulmayacaq. Burada bir tək bug oldu ki, XP-mə fikir versəz heç dəyişmədi. Hindus dayıya qulaq asmağa dəyərmiş. Həm zirehim, həm də XP-lərim qaldı yerində. Bir tək almaz zirehini nəzarət eləməyə qaldı. Və super güclü zirehimiz hazırdı. Amma əlbəttə ki, mən onun gözəlliyi üçün eləməmişəm. Test eləyib oxuyaq. Dəmir qoləmdən elə, amma o deyəsən, yox, bu lazım deyildi bunu da yoxlamaq. Gözləyə, amma bu lazım deyil, yoxlamayın. Gecə çöktü və indi mənə zombi lazımdır. Ən yaxşı olanın üstündə yoxlaya bilərəm. Belə də dolu olur, indi axtarırsan, yoxdur. Aha, creeper. İlk sənəsində yoxlayacağım, biraz yaxına gəlim ya da orta səviyyədən yoxlayacağım, aha, partda. Oha, heç canım gedmədi. Creeperlərdən o qədər də qorxmayacağım. Aha, bura bir də var, gəl onu da yoxlayaq. Tam dibində dayanacağım bu səfər. Bu səfər bunun, aha, burada isə 3 XP getdi. Amma yaxşıdır min dəfə. Gedək indi skeletin üstündə yoxlayaq. Yox, creeper, sizi mən elədim, bayaq gedin buradan. Ay, dəl çəkin də. Resmən müharibə yaşayıram bura. Cümubam üstümə. Spiderlar da heç nə eləyə bilmədi ya. Bir XP zad belə gedir azdı amma. Qaldı zombi. Creeper, sənin burada nə işin var? Zombi apokalipsis oldu, bu nə ya? Ay, bir gəlin, şun hamısı dalımca. Sağım zombi, arxada da olar, gedin buradan. Bu desana çox XP verir. Oha, nə qədər də bunlar? Ay, inək, sənin nə işin var burada? Ged, gör, bilirsən. Döyüş başlayıb burada. Yaxşı, qaç çıxacağım, gəlin bura. Haydi, bir qapaq. Aa, yarsın patlaşdı creeper. Zombiyə bax, elə tam vardı, lapatka ilə əlində gəldi. Fikir verirsinizsə, mən vurmuram, amma onların canı gedir. O, mənim də canım gedir. Yox, hardcore deyil, çox riskildin dələdiyim. Sonuncunu öldürdüm, 2 XP-m qalmışdı. Yaxşı, bezdim day, bəsdir. Ən yaxşı da oldu ki, ucu bazama gələndə yavaş eniş eləməyəcəm.